Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. Hazırda Azərbaycanda həkimlər arasında aylıq maksimum 24.500 manat əmək haqqı, vahid cədvəl tarifi aylıq sabit əlavə bonus alan həkim ümumi cərrah, 12.700 manat alan həkim oftalmoloq, 8.900 manat alan həkim mama ginekoloq, 6.750 manat alan həkim radioloq var. Bunu icbari tibbi sığorta üzrə Dövlət Agentliyinin Maliyyə Departamentinin əməkdaşı Səməd Səmədov deyib. O bildirib ki, 2019-cu illə müqayisədə dövlət tibb müəssisələrində işləyən həkim mütəxəssislərin minimum əmək haqlarında 3,2 dəfə. Gəlirlərində isə sabit əlavə və bonus 5 dəfədən 50 dəfəyədək artım olub.